Şəhidimiz İzzət Həmidovun anası Yenil Axşamın milli qəhrəman Polad Həşimovun anasının evində keçirdib. Bu gecəni anamın yanında olmalıydım. Ürəyi yaralı, amma dərd ortağım. Gecə 12-yə kimi İzzətimin yanında, sonra isə səmaya anama getdik. Mən son nəfəsimə kimi bütün bayramları İzzətimin yanında keçirəcəm. Mənim son bayramım 2020-də bitdi. Canım anam, keşke səni belə tanımazdım. Amma yaxşı ki varımsan. Allah səni mənə çox görməsin.